Adam var, nə xəbər, heçnə bəd bəxtçili. Belə adamdan Allahın azığı gəlir. Ya ey həlləzinin əmənə istəyinə biz səbr və səla. İnəllahə məəssabirin. Çox-çox üzr istəyirəm bu ifadələməyə görə. Xalq işlədir də buna deyir mama uşağıdır. Adamlar var mama uşağıdır ilə Allah kömək elə ay Allah kömək elə və belə dua eləyirlər. Aciz adamlardı. Əlbəttə Allahdan kömək istəyirlər. Amma Rabbena afriq aleyna sabran və sabbit aqdama. İlahi bizə səbir ver, qədəmlərimizi sabit elə, bizi sabit qədəm elə. Ondan sonra deyən ki, vensurna alal qavmil kafirin. Yəni bizi düşmənə qalib elə və ya xodda hansı hazət istəyirsənsə daləc istə. Mən layiq olumu köməyə. Mən layiq olum ki sən kömək eləsən. Yəni mən mexanizmi bilirəm və mexanizmdən də qaçmıram. Mexanizm mənim üçün xoşdur, ləzzətlidir. Çünki proses də qəşəngdir, nəticə təkcə yox. Mən prosesin daşığıyam. Mən nəticələrə köklənməmişəm. Mən o proses var, e, səbr eləyirəm, dözürəm, ondan zöv qalıram. Mən proseslə acılıqları şirniyyə çevirirəm. Ləzzətini çıxardandıqdan sonra sənin də hədiyyən gəlir, 2 qat ləzzət va həyat modelidir, yaşan modelidir. Belə yaşamaqdan danışırıq. Plan nə mərifətli adamlardır belə deyirlər. Bəli, mərifətlidirlər ki, Allah Quranda bunların duasını nəql eləyir. Yenə yəni, hərdən adam də, təəccübə gəlir. Elə bil ki, mən evdə bir dua eləyirəm, Allah gətirir mənim duamı Quranına daxil eləyir deyə duanı belə eləyirlər. Görün bunlar nə qəd Allah bəyənib. Bu insanlardan dedi, deyir, onlar deyəllər. Keçmiş qövmələrdən danışır. Deyil, onlar belə dua edirdilər və onlar örneği, onların duasını gətirir Quran ayəsi eləyir. Yoxsa gəl imam zaman, gəl bizən icazət ver, passiv duadır bu. Passiv duadır. Bəli, de nə gəl imam zaman, Allah imamın zuhurunu yetir. Amma Allahın qaydalarını unutma. Qaydaları bilərək dinən gəl imam zaman. Qaydaları bilərək. Allahın Quranda təriflədiyi səbir passiv səbir deyil, aktiv səbirdir. Fərqi nədir? Adam var ağrımayan başını ağrıdır. Ağrımayan başını ağrıdır. Bu səbirdən söhbətdir. Mənasız yox ha, mənasız adam özünü bir balaz əziyyətə də versə ağlız adamdır. Mənasız əziyyətdən söhbət getmir. Yəni adam var, əziyyətin görüşünü özü gedir. Gözləmir. Oturum gəlsə ay Allah kömək elə mənə. Dözürəm də bir tər. Ha belə yox. Mən onların ədasını çıxardıram he belə e, danışıram bu kimi insanların. Əziyyətin görüşünü özü gedir. Atə həyatdan misal deyim də sizə, lap sadə misal, idman İdman nədir? Yəni mən əziyyətə tərəf gedirəm ki, sonra xəstəliyin əziyyətinə düçar olmayım. Mən özüm gedirəm idman, idman nədir? Yəni yəni çətinliyə tərəf getmək. Bu aktiv səbirdir. Aktiv səbirdir. Bəzə əziyyətləri bədənimə dadtırıram ki, sonra gücdən, qüvvədən düşüb 50 dəfə mürəzət düçar olmayım. Biz hamız dualəri. Amma mən soruşuram hamıdan, indi indiyə qədər hansı əziyyətlərə tərəf özünüz getmisiz? Hansı əziyyətlərə tərəf qədəm götürüb getmisiz? Mənasız əziyyət yoxdur. E? Lazımı əziyyətə tərəf şövqlə getmisən, durmusan, əziyyətin sorağına getmisən. Səbir bir mədəniyyətdir bir xalq üçün. Səbir özü bir mədəniyyətdir. desən ki, sabah açılacaq, mən əziyyətli falan-falan işləri görəcəm, aycan, aycan məsələn, əhlad. Durasan səhər şövqünən, enerji ilə gedəsən əziyyətə tərəf. Əziyyətə tərəf gedəsən. Kim getməsə qayda deyim. Əziyyət gəlib onun onsuz da yaxalacağı, qaçan yerin yoxdur. Dünyadaysansa qayda belədir. Əziyyət gəlib səni onsuz da yaxalayacaq. Amma da az əziyyət olacaq o əsəb xarab edən əziyyət olacaq o. Oruc nədir? Oruc könüllü olaraq əziyyətə tərəf getməkdir. Oruc səbir deməkdir. Dedi ki, orucun bir adı səbirdir. Adam oruç tutdur Ramazan ayında, ondan sonra yüzlərlə əziyyətdən azad olur. Nə qədər əziyyət olacaqdı buna həyatda. Bu ki oruç tutdu bir ay, Allah dedi ki bu könüllü getdi əziyyətə tərəf, əziyyətlərdən azaldın onun üçün. Könüllü getdiəsi. Qusluy yay orucunu tərk ediblər, çünki əziyyəti çoxdur. Səbir çox tələb eləyir. Biz dinə bilirsiz niyə gəlmişik? Əziyyəti şövqlə qəbul etmək üçün. Həm əziyyət çəkir bütün insanlar dünyanın bütün insanları dindar, dinsiz, kafir, hər kim əziyyət çəkir. Dünya əziyyət yeridir. Bu aydındır. Dinə gəlməyin mənası nədir? Dinə gəlməyin mənası budur ki, bu əziyyətə tərəf şövqünlə özün gedəsən, onu ləzzətə çevirəsən və böyüyəsən. Dinə gəlməyin mənası bu. Başqa təfsir indiki məqamda din barədə vermək istəmirəm. Dinin mənası budur. Biz əziyyətə tərəf getməsəy, yaxşı dinə gəlməyə getməyə inirəm, əziyyət edir. Mən nə edirəm? Əziyyətə rahat. Mən getmirəm. Dini nə edirəm ki, aparır məni əziyyətə tərəf. Onsuz da özü gələcək əziyyət. Amma əsəb xarab edən əziyyət. Səni necə demək? Qara gün ediyən, qanı qara ediyən, gününü qara ediyən əziyyət. Ləzuh həzzin əzəm. Yəni də dedim ki, Deyir ki, Quran deyir ki, bunların ləzzəti səbirdəndir. Səbrin ləzzəti çoxdur. Səbrin ləzzətini dadanlar bilir. Gələ çətinliklərə tərəf qorxmayaq. Narahat olmayaq. Çətinliklərə tərəf ürəklə gedək. Amma hansı səbrin mükafatı çoxdur? Aktiv səbrin. Səbir budur ki, özü çətinliyə verəsən, çətinlikdən qaçmayasan. Mən sənə bir söz deyim, iddiaların hamısı səbrlə iddialarını təsdiq etməlidilər. Bir də deyirəm cümləni. İddiaların hamısı səbr məqamında iddialarını təsdiq etməlidilər. Biz neçə ildir imamsən azadlıq eliyirdik, hə? Hüseyn vay, Ağam vay, İmam Sən şəhadətindən danışırdı. Hə neçə ildir? İndi müharibə olur, deyindir göstər hünərini. İddia eləmirdin Hüseyn, göstər. Göstər hünərini. Gör şəhadətə tərəfinə gedirsən. Bütün iddialar səbrlə, çətinliyi ilə iddialarını sübut eləməldilər dünyada. Bir ana "Ya Hüseyn" deyib ağlayırsa, hə, müharibə olanda necə desin ki, oğlum sən getmə. Bu ne olur? Ya sen dediyse bunun təsdiqini isteyecekler. Səbirle. Bütün iddialarımız İyyâke ne abudu ve bu. Tek sana pərəstiş edirəm və tek senden kömək istəyirəm. Hər gün iddia edirik namazda. Bu iddiadır. İddianı təsdiq eləmək üçün səbir, çətinliklər və onlara dözmək. Bu subut elemezsen sen bu iddianı. Deyib keçməklə deyil. Yə ca nə ibudə və yə ca nə staynın bu iddianı əməldə təsdiq etməlisən, sübut edə bilərsən?